Bilirsiniz, xoşbaxt müəllimlə biz 25 ildir ki bir-birimizi tanıyırıq və bütün dövrlərdə bizim çox sıx səmimi yoldaşlıq münasibətlərimiz olubdur. Biz yol yoldaşı olmuşuq və 94-cü ilin yay aylarında əsrin kontraktının hazırlanması üçün son danışıqlar prosesində iştirak eləmişik. Və Amerikanın Houston şəhərində bir aydan çox qalmışdıq. Danışıqlar çox gərgin keçirdi, bir çox problemlər var idi, hər iki tərəf istəyirdi özü üçün ən məqbul şərtləri əldə etsin və nəticə etibarilə biz hesab edirəm ki, çox məqbul kompromisa gələrək Azərbaycan üçün ən gözəl şərtləri əldə etdik. Və o şərtlər, bax, bugünkü pay bölgüsündə öz əksini tapdı. Bugün mənfəət neftin 75-80%-i Azərbaycana çatır. Bax, mərak ki, Azərbaycan yatağın işlənməsinə vəsait qoymuyub. O vaxt biz müqavilə şərtlərinə belə bir maddə saldıq ki, vaxt keçdikcə işləyən insanların 90%-i ən azı Azərbaycan vətəndaşları olmalıdır. Buna da nail oldu. Bu da kadr hazırlığı deməkdir. Bugün yaxşı təlim keçmiş kadrlar müxtəlif ölkələrdə işləyirlər, bizdə işləyirlər. Ona görə unudulmaz Houston mərhələsi əlbəttə ki, çox önəmli idi. Çünki biz qayıdandan sonra bir ay keçməmiş kontrakt imzalandı və beləliklə inkişafımızın yeni səhifəsi açıldı. O vaxt biz elə bir ailə kimi idik. Yadınızdadır, biz apart oteldə qalırdıq. Onun da xüsusiyyəti odur ki, orada mətbəx var idi. O da oranın yeməklərindən bir qədər yorulmuşduq, yumuşaq desək. Ona görə xahiş edirdi, Mehriban xanım bizə yemək pişirirdi, qonaq eləyirdi. Bu unudulmaz günlərdir və bu günləri biz xatırlayırıq. Onu da bildirməliyəm ki, xoşbaxt müəllimlə biz qonşu olmuşuq Dövlət Neft Şirkətində. Qapımız bir-birinin yanındaydı, ikimizə bir qəbul otağı var idi və hər gün görüşürdük və bir çox şeyləri mən xoşbaxt müəllimdən öyrəndim. Və o vaxt və neft şirkətində işlədiyim dövrdə və ondan sonra bir çox hallarda görürdüm ki, nə qədər xoşbaxt müəllim bilikli adamdır.